Bakıda 43 yaşlı qadın özünü yandırıb. Dünən günorta saatlarında paytaxt sakini 1979-cu il təvəllüdlü Məmmədova Respublika yanğın mərkəzinə çatdırılıb. Onun üzünün və yuxarı ətraflarının yandığı müəyyən edilib. Hadisə ilə bağlı aparılan ilkin araşdırmalar zamanı qadının evdə oğlu ilə mübahisə etməsi və bu zəmində özünü yandıraraq intihara cəhd etməsi məlum olub. Belə ki, Məmmədova oğlu Turalın evə gəlməməsi və onun narkotik vasitə qəbul etməsindən şübhələndiyi üçün əsəbləşərək canına qıyıb. Faktla bağlı araşdırmalar davam etdirilir.